Asara rayonunda bir nəfərin ölümü, bir nəfərin saxəsərat alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. 21 yaşlı Kənan Ağayevnə idarə etdiyi VAZ markalı avtomobil hərəkətdə olarkən Ələk-Asara magistralının rayonun Maşxan kəndə arasının keçən hissəsində yoldan çıxaraq daş hasara çırpılıb. Avtomobilin qəzaya düşməsi səhər saatlarında müəyyən edilib. Qəza zamanı avtomobildəki sərnişin Təngərrüt kənd sakini 23 yaşlı Xəzan Səmədov ağır xəsarət alara hadisə yerində dünyasını dəyişib muayenə olunması üçün Məhkəmə Tibb Ekspertizə və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə aparılıb. Sürücü Kənan Ağayev isə yüngül xəsarətlər alaraq Astara rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır.